44 günlük vətən savaşında bu torpağın qorxmaz oğulları mənfur düşmənə bir daha sübut etdi ki, Azərbaycan əskəri heç bir zaman öz torpağını düşmənin çıxalı altında qoymayacaq. Öz canından, ailəsindən torpağı üstün bilən və bu yolda şəhadətə yüksələn oğullarımızı sizlərə tanıtmağa davam edirik. Elvin Şixəliyev 1995-ci il 6 iyun tarixində Şirvan şəhərində dünyaya göz açıb. İkinci Qarabağ müharibəsi zamanı isə 14 oktyabr 2020-ci ildə Xocavənd uğrunda döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Elvin qısa ömür sürsə də bizlərə silinməz tarix qoyub getdi. Bugün Elvinin il mərasimi idi. Biz də Kanal 13 olaraq Elvinin il mərasimində iştirak etdik. Tədbirdə Şirvan şəhər icra hakimiyyətinin başçısı, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak etdi və şəhidimizin əziz xatirəsi bir daha yad edildi. Ana deyib axtaran gözünə qurban olum. Ana layla deyən dilinə qurban olum. Sənin şirin laylanı mən deyəcəm cəsurum. Sən elin qürurusan, qürurusan, qürurum. Bu qürurlar Allah verdi, Əliyardan dərs aldı. Mübarizdən, Polatdan, şükürlərdən dərs aldı. Elvinlər düşməndən layiqli qisas aldı. Şəhidlik adlı zirvəyə bir aslan tək ucaldı. Mən kapitan Dadaşov Vurğun, şəhid Şixəliyev Elvinin komandiri olmuşam. Döyüş yolundan danışmaq mənim üçün biraz çətindir, amma şərəflidir. Elvin Cəbrayıl rayonunun Püllan yüksəkliyin düşməndən azad edərkən şəhid oldu, canın fəda verdi. İgidlik, qəhrəmanlıq göstərdi. Elvin haqqında dastanlar yazmaq olar, Elvin haqqında saatlarla danışmaq olar, amma az olacaq. Elvin bu torpaq üçün, bu millət üçün, bu xalq üçün canından keçdi. Deməli, 2020-ci il 13 oktyabr səhər saat 6 radələrində biz Püllan yüksəlin düşməndən azad eləmək üçün döyüş əmri aldıq. Döyüş əmri birbaşa Ali Baş Komandandan gəlmişdi. Çünki çox strateji ilə əhəmiyyətli bir obyekt idi, yüksəklik idi. Düzdür, 4 oktyabr Cəbrayıl rayonu düşməndən azad olunmuşdu, amma Püllan yüksəkliyi hələ də düşməndi idi. Oranı götürüb Cəbrayılın tam işğaldan azad olunmasını bəyan etmək lazım idi. Və biz əmrə əsasən Püllan yüksəkliyinə qalxdıq. Səhər saat 8-dən axşam saat 6-ya qədər yol gedəndən sonra düşmən postu ilə rastlaşdıq. 6:00-da döyüş başladı. Düz 23:58-ə qədər döyüş davam elədi. Düşmənin bir taburu ilə qarşılaşmışdıq, hansı ki biz bölüklə idik. Şixəliyev Elvin çox cəsurluq, qəhrəmanlıq, öndə gedən əskərlərdən idi. Təzəvvür edirsiniz, 95 nəfərlə biz 300 nəfərin üstünə getmişdik. Orada 4 şəhid verdik, ondan da biri Şixəliyev Elvin oldu, 11 yaralımız oldu. Mən Allahdan rəhmət diləyirəm, cəsur əskərimizlə, qəhrəman əskərimizlə. Abuşov Nəsrəddin İslamoğlu. Şixəliyev Elvin döyüş yoldaşı olmuşam. Şixəliyev Elvin bir paşiletli də olsa 15 nəfərlə bölüşürdü o uşaq. Yəni çox ürək açıq, cəsur olan idi. Mən Şixəliyev Elvinin qardaşı, Şixəliyev Coşkun qardaşımla şəhər qardaşımı fəxr edirəm. Qardaşım vətən əhval ruhlası, vətən hissi ilə yaşayırdı. O öz vətən sevgisini bizlərə sübut eləmişdi. İkinci Qarabağ müharibəsi başlayanda müharibəyə gedib şəhadətə ucalmağı ilə öz sevgisini xalqımıza əyani şəkildə sübut elədi. Qardaşım hərbi xidmətində tutduğu vəzifələri göstərdi. Şücaətə görə mükafatlarla komandir tərəfindən mükafatlandırılmışdı. Tovuz hadisələri baş verəndə könüllü olaraq hərbi çağırış komissarlığına yaxınlaşır, qeydiyyatdan keçir. Və ikinci Qarabağ müharibəsi başlayanda isə göstərdiyi şücaət, hərbi biliklərini nəzər alaraq taxım komandiri müavini vəzifəsini ucalır. Göstərdiyi şücaətə görə Ali Baş Komandan tərəfindən 5 medalla vətən uğrunda Cəbrayın alınmasına görə, Xocavəndin alınmasına görə cəsur döyüşçü medalı İgidliyə görə medalı ilə təltif olunur. Şəhid qardaşımla fəxr edirəm, ruh qarşısında baş edirəm. Allah rəhmət eləsin.